Salam əziz şagirdlər. Növbəti bir sınaq izahındı. Xoş gördük. Mən bu gün sizə İncibaxşanın 9-cu siniflər üçün olan aylıq sınaq toplusundan fevral sınaq 29-un izahını verəcəm. İlk testimizə baxsaq, mübtəda xəbər uzlaşmasına aid olan bir testdir. Birinci cümləmizdə zənamə verilib. Zənamə cəm isim və tək xəbər olmalıdı. Amma bizə burada v xəbərimizi cəm verdiyinə görə birinci testimiz səhvdir. İkinci testimizə baxırıq. En ambə of cəmisi cəm xəbər verib. İkinci testimiz düzgünümüzdür. Üçüncüyə baxırıq. Əgər cümlədə of veribsə, yəni of mübtəda yerindədirsə, ofun əvvəlindəki ismə xəbəri uzlaşdırmalıyıq. Yəni if you branch cəmdə olduğuna görə xəbərimiz v də cəmdədir. Üç də düzgünümüzdür. 4-ə baxsaq, yenə ofa baxırıq. Ofun əvvəla different ways verib, cəmdədir. Amma xəbərimiz is verdiyinə görə səhvdir. Düzgün cavabımız 2, 3, B variantımız olacaq. 2-ci testimizə baxırıq. Choose the correct prepositions, düzgün söz övlərini seçməliyik. I decided to stay at home deyirik. Çünki mən evdə qalmağa qərar aldım. Amma nə zaman Müddət ifadə edəndə bu zaman for-la istifadə olunur. For evik. Yəni mən bir həftəlik evdə qalmağı qərar aldım. Düzgün cavabımız C variantı. Növbəti testə baxırıq. Növbəti test üçüncü testimizdir, modal felimizdir. Hansı ki, hansı modal feillərimiz to ilə işlənər, hansı modal feillərimiz tosuz işlənər, bu qayda sizə lazımdır. Nöqtələrdən sonra, yəni boşluqdan sonra bizə to hissəciyini verir. Deməki biz must, may, ye variantı, should və can-i götürə bilmərik. Çünki bu modal felər heç vaxt toy ilə işlənməz. Lakin B variantı have to düzgün variantımızdır. İndi bəzi şagirdlər deyə bilər ki, neşi olanda həftə oldu. Çünki əgər biz sualı does ilə veririksə, isteyir does, did, do olsun, mütləq cümlənin içərisinə have to qeyd olunmalıdır. 4-cü testə baxırıq uzlaşma qaydasıdır. Əgər bizə mübtədağımızı yiyəlik halda verərsə, bu zaman biz yiyəlik haldan sonra gələn ismə baxmalıyıq. Yəni belə desək, şagirdlərin dili ilə apostrofes və es apostrofdan sonra gələn ismə. Bizə də nounsun ki, zos we mənə cəmdə verib, lakin table sözünü təkdə verdiyinə görə biz xəbərimizi təkə axtarsaq, bir has been və dörd was-ı götürəcəyik. 1-4 variantımız, b variantımız olacaq. 5-ci testə baxırıq, 5-ci testimizdə yenə mübtəda xəbər uzlaşmasıdır. Diqqət iləsək burada mübtədamıza biz artıq söz önlü verir. Söz önlü verdiyinə görə söz önlünün əvəlinə baxmalıyıq. The new types cəm dolduğuna görə cəm xəbər axtaracağıq. 1 və 3 variantımızı götürsək düzgün cavabımız C variantı olacaq. 6-cı testimizə baxırıq. Bu tipdə testlər buraxılış testlərində daha çox rast gəlinir. Məsələn Bizi əgər xəbərimizi z-ya bərcəmidə veribsən, biz verilən ismimizi chairs də cəmdə götürməliyik. A düzgünümüz. B variantına baxsaq, z-evuzun təkdir, amma chairs cəmdədir, səhvdir. C variantına baxsaq, z-ya ağ cəmdə verib, amma chairs-ni təkdə verdiyinə görə səhvdir. D variantına baxsaq, z-ya bərcəmidədir, chairs təkdə olduğuna görə səhvdir. E variantı isn't təkdədir, chairs cəmdə olduğuna görə səhv variantımızdır. 7-ci testə baxırıq, uyğun sözünnü qoymalıyıq. Lift feili, live feilinin keçmiş zaman formasıdır. Biz demişik ki, live feili işlənsə fo ilə, işləməsə heç bir sözünlə işlənməz. Biz də baxsaq, burada heç bir boşluq verməyib, demək ki, biz burada left-dən sonra fo götürəcəyik. Left for götürəcəyik. The left falls the seaside only a week ago. Onlar deyən Əzgananı yalnız 1 həftə əvvəldir tərk ediblər. Düzgün cavabımız burada olacaq. B variantı. 8-ci testə baxırıq. 8-in testdə məçhul növdə olan düzgün cümlələri seçməliyik. Məçhul növdə olan düzgün cümlə deyirsəm, biz artıq burada to be-nin formaları, üstəklə fel sivədirsə axtarmalıyıq. Yəni amiza üstəklə participle 2, was be üstəklə participle 2 və ya da shall be, will be üstəklə participle 2, have been, has been, had been üstəklə participle 2 formalarına axtarmalıyıq. 1-ci testimizə baxırıq. To be üstəklə felisifədikimiz var. Baxın, be written formasında. Amma 2-ci testimizə baxırıq. No one knows the ingredients used for ink. Nə burda to be və üstəklə participle to formamız yoxdur. Participle to var. Lakin to be olmadığına görə 2 səhvdir. 3-ə baxırıq. Ink has been used. Has been used. Bəli, bizə burada artıq məçuliyyət verib Üç düzgün variantımızdı. 4-cüyə baxırıq. Today we use ink made from synthetic chemicals. Burda ümiyyətlə past participle 2 var, lakin to be-nin forması olmadığına görə səhvdir. Düzgün cavabımız 1 3 D variantı olacaq. 9-a baxırıq. Yenə uzlaşma testidir. Each sayılabilən təqsimlərlə işlənir, lakin each of cəm isimlə işlənməsinə baxmayaraq Xəbəri təkdə olmalıdı. Yeni bizə burada birinci də iç verib, lakin xəbərimiz acəmli verdiyinə görə səhvdir. İkinciyə baxırıq. Boz əvəzliyimizin xəbəri həmişə cəmldə olmalıdı. Bəzən şagirdlər a-ya görə əm deyib çaşırlar, lakin biz bosdan danışıqsa xəbər cəmldə olmalıdı. Ona görə 2 də səhvdir. Üçcüyə baxırıq. Əgər mübtədaımızda of sözünü varsa, bu zaman ofun əvəlinə baxırıq. Price təkdədir, is təkdədir. Demək 3 düzgündür. 4-ə baxırıq. Z box of switch verib. Ofun əvvəli box təkdə olduğuna görə. Xəbərimiz iz də təkdədi. Düzdür. Düzgün cavabımız 3 4 B variantı olacaq. Növbəti testə baxırıq, 10-cu testə. Bağlayıcı qaydasıdır. Biz bağlayıcıların uzlaşmasını bilirik ki, məsələn, Iza and olmaz, Iza olar. B variant Iza no olar. C variantı boşyan olar. The Iza no ilə işlənməz, Iza oğular. Yetə boş o ilə işlənməz. Elə düzgün cavabımız C variantı olur. Nizami Gəncəvi is well known, bos in our country and abroad. Nizami Gəncəvi nəinki bizim ölkəmizdə, həm çirindədir, həm də deyir xarizə məşhurdur. 11-ci testə baxırıq. Yeni məçul növdə artıq burada çevirmədi. Bayaqki testdə məçul növdə olan düzgün cümlələri seçin idi. 11-ci testdə məçul növdə düzgün çevirməni tapmalıyıq. Diqqət edək. Əvvəlcə məçul növdə siz birinci zamanı tapmalısınız. Yəni bizim burada əgər did veribsə, demə keçmiş zamandadır. Keçmiş zamanda olduğuna görə was və axtaracağıq. Biz baxırıq variantlarımıza. Deməli ki, variantlarımıza was və verib. Cümlə sual cümləsi olduğuna görə xüsus söz əvəzi köməkçi fel mübtəda olmalıdır. Ona görə A variantı we he verdiyinə görə səhvdir. B variantı we you verdiyinə görə səhvdir. To be üstə gələy participle 2 olmalıdı. Yəni bin işlənə bilməz. E variantımız was he been verdiyinə görə səhvdir. Biz baxırıq C və D variantlarına. Tamamlığımız him, obyekt aldıdı. Adlıq hala çevriləndə he olar. Yəni where was he seen? Biz C variantına you-nu niyə atırıq? Əgər Məlum növün mübtədasını məcəllədə qeyd etmək istəyiriksə, bu zaman qarşısında bay yazmalıyıq. Bizə də bay vermədiyinə görə C variantımız da səhvdir. Düzgün cavabımız D variantı olacaq. Növbəti testə baxırıq, 12-ci testdə. 12-ci test orta məktəb dərsliyində 6-cı sinfə keçilən bir dərsi. Məsələn, Jack is good at sports. Jack idmanda yaxşıdır. Jack is good at swimming, üzməkdə yaxşıdır. Bu formada dərslikdir. Ona görə də D variantını götürəcək. To be üstə gələk. Sifət üstə gələk. At sözündən istifadə olunur və əgər verb kimi axtarsaq, zero-u istifadə edəcəyik. 13-cü testə baxırıq. Conjunction düzgün bağlayıcıları tapmalıyıq. Əvvəlcə gəlin biz biraz eyni mənalı bağlayıcıları seçək. Yəni məsəl növünə görə. Məsəl and-nə sonunu biz götürsək, bir götürməliyik, ya da but-la so bağlayıcısının bir götürməliyik. He hadn't learned the directions. O deyir, istiqamətləri, yəni yolları öyrənməyib. He lost his way. And və o öz yolunu itirib, so Beləliklə o özünün yolunu itirib. Düzgün cavabımız burda olacaq. 1 2 E variantımız. But, lakin o öz yolunu itirib deyə bilmərik. Çünki lost da itirmək, hadn't learned öyrənməmək bu artıq eyni mənalıdır. Yəni biz butda və 4-dəki so bağlayıcısında mütləq ziddiyyət axtarmalıyıq. Ona görə düzgün deyil. Növbəti testə baxırıq burda. 14-cü testə baxırıq. 14-cü testəm. Yine sözünüdür. Keçən ilin 11 buraxılışına düşən bir sözünüdür. Depend həmişə on ilə işlənir. Ona görə də düzgün cavabımız burada olacaq. A variantımız. Are three dependent on the weather. Yəni bizim sıyatımız havadan asılıdır. 15-ci testə baxırıq. Choose the correct tense form. Düzgün zaman formasını. Əgər bizə zamanları tapmaqda bağlayıcı verirsə, bunu tapmaq daha rahatdır. Nəyə görə? Çünki bax ven bağlayıcısını verib, bağlayıcı olan hissəni en cari keçmiş sadə zamanda veribsə, demək digər tərəfi də biz keçmiş aid götürə bilərik. Məsələn, past continuous, keçmiş davam edici, past perfect, keçmiş bitmiş və ya da past simple, keçmiş sadə zamanda. Biz də baxırıq, bizə A variantı verilib. Bu bizim düzgünümüz. Bes be iniyə səhti, reads indiki sadədədir. J indiki davam edicisidir. Is reading D variantı has read indiki bitmişdədir. E variant has been reading indiki bitmiş davamlı zamandır. Yəni keçmiş sadə zaman bunların heç birinə uzlaşmaz. Keçmiş sadə zaman was reading keçmiş davamlıqla uzlaşır. David was reading a book when his mother entered the room. Deyir ki, David anası otağa daxil olanda kitab oxuyurdu. Yəni anası daxil olub keçmiş sadə zamanda, bu da kitab oxuyub keçmiş davamlıq zamanda. 16-cı testə baxırıq, 16-cı testdə so və saç qaydasıdır. Bu da 9-cu sinifdə biraz daha çox geniş yer verilir dərslikdə və buraxılış imtahanlarına düşmə ehtimalı olan testlərdəndir. Saç üstəklə, sifət üstəklə ism forması, so üstəklə sifət və ya xəta zərf formasında olur. Saçdan sonra əvəzlik kimi yalnız biz elatov istifadə edə bilərik. Elatovdan da sonra həm sa ilə bilməyən isim, yəni tək də həm də sale bilən cəm də olmalıdır. Ona görə burda bir düzgünümüzdür. Çünki porridge sayılmır, cıyq sözümüz. A lot of porridge deyərəm və sosdan sonra işlədərəm. Lakin ikidə soqdan sonra isim bir halda işlənə bilər ki, bu zaman many, much, few, little versin. Ona görə ikinci səhvdir. Üçdə too little snow. Bu düzgün variantımızdır. Çünki snow gar sözümüz sayılmır little ilə işlənib və 2-dən də da sonra little, few, many, much işlədə bilərik. Ona görə 3 düzgündür. 4-cü testimizə baxırıq. 4-də isə saçdan sonra much işlənməz. Səhvdir. Düzgün cavabımız 1, 3 variantımız A variantımız olacaq. 17-ci testə baxırıq. Choose the correct variant düzgün variantı seçməliyik. Bayaq qeyd elədik ki, elatov sayılabilən isimlərlə işləndikdə mütləq cəmdə olmalıdır an yəni, allot of students olmalı idi. Ona görə səhvdir. B variantında much sayılabilməyən isimlərlə işlənir. Books cəmdədir, işlənmaz. C variantı. If you buta verir. Buta yağ sözümüz sayılmır, amma if you-nu işlədib deyəsə səhvdir. D variantı men shops düzgün variantımızdır. E variantı lot of deyilən bir əvəzliyimiz yoxdur. Ya a lot of var və ya da lots of var. Amma a lot of deyilən bir əvəzliyimiz yoxdur. Y variantımız da ona görə səhv variantımızdır. Növbəti 18-ci testə baxırıq, article dərslidir. Article-da bəzi sözlər var ki, məsələn onlar həmişə ze ilə işlənir. Məsələn, the whole, the same, the difference, the morning, the evening, the afternoon, the beginning, the end. Bax, məsələn, difference onların içərisində sadaladım. Demək, ki, the difference deməliyik. B variantı E variantını atarıq. İkinci tərəfə baxırıq. Əgər peşə adlardan söhbət gedərsə, yəni dəqiq bir e, ifadəlik yoxdursa, yəni müəyyənlik yoxdursa, mütləq "an" e artiklını işlənməlidir. Biz ona görə deyirik ki, "What is the difference between a composer and a musician?" Musiqiçi və bəstəkar arasındakı fərq nədir? Ona görə də düzgün cavabımız burda olacaq, D variantımız. 19-cu testə baxırıq. Choose the synonym. Sinonimini tapmalıq verilən sözü keçərlə 9 buraxılışında belə düşmüşdüm. E, Məsələn, hadisə sözü ilə difficult sözünün eyniliyi. E, hardship çətinlik isim formasındadır. Biz də ona görə onun e, isim formasını axtarmalıyıq. Synonym kimi work işdir, differences fərqdir, joys əyləncədir, interest maraq, difficulties çətinlik. Düzgün cavabımızdı y variantı. Çünki difficult sifat, difficulties artıq onun isim formasıdır. 20-ci testə baxırıq. Həmin variantsa correct, neçə variant düzgündür. E, Buraxılışları belə neçə variantlar çox hallarda düşmür, amma yəni belə sınaqlarda verirlər. Məsələn, My home town has a zoo. Yəni mənim doğma şəhərimiz zoolar var. Xəbərimiz həzdir. Həz olduğuna görə bunun sualı yalnız does və Daz ilə düzəldə bilərlər. Amma cümlədə şəxsimiz dəyişərsə, bu zaman do ilə düzəldə bilərik. Ona görə bir düzgün variantımızdı. Cümləmiz təsdiqlidir və to ilə işlədir. Bir düz. İkincisi az inkarda işlənərdiyə səhvdir olmaz. Üçüncüdə so does might düzgün variantımızdır çünki so təsdiq cümlələrinə münasibətdə işlənir və köməkçi felimizdir, düzdür? Amma biz təsdiq cümləyə doesn't ilə fikir bildirə bilməyətdiyə səhvdir. 5-ci də nazilədə fikir bildirə bilməyə səbəbdir. Düzgün cavabımız B variantı olacaq. Çünki 2 cavabımız uyğun variantımızdır. Növbəti testə baxırıq. 21-ci testəm. E, Mübtəda xəbər uzlaşmasıdır. Z təkdədir, amma sportsman cəmdə olduğuna görə səhvdir. B variantı The sports mənə s artırmaq olmaz, səhvdir. D variantı: The sportsmen are available champions deyəmərim, çünki e təkdədir. Champions cəmdə də olmaz. D variantına baxsaq, The sportsmen are available champions düzgün variantımızdır. E variantı z təkdədir. Sportsmen cəmdə olduğuna görə səhvdir. 22-ci testə baxırıq, 22-ci testə. Düzgün variantı seçsək, yəni article-a aid olan bir dərslədir ə artikllardan journalist peşə iş ifadə edir və peşə ifadəliyini elədiyinə görə, yəni biz bunun qeyri-müəyyənlik halda en artikl ilə işlədərik. Samit səslə başladığına görə e artiklı götürsək, ə, demək ki biz burada A variantını və E variantını atarıq. İkinci tərəfində e journalist is a person deyə bilərik qeyri-müəyyən halda B variantındakı ikinci z endi atarıq writes articles məqalələr yazır. Bu burada müəyyənlik bir şey yoxdur. Ona görə article işlətmərik. Və digər tərəfində isə newspaper qəzet üçün deyəlik. Düzgün cavabımız burada olacaq D variantı. Ümumi tədir ki, jurnalist qəzet üçün məqalələr yazan bir şəxsdir. İmi hansısa bir qəzet üçün məqalə deseydi, qəzetin adını versəydi, həmin qəzet üçün. Biz bu zaman "the" götürə bilərik. Amma vermədiyinə görə götürə bilmərik. 23-cü testə baxırıq. Sifətin düzgün dərəcəsini seçməliyik. Burada diqqət eləsək, bizə of sözünü verib, baxın, van of verib. Həm də başqa nədən bilərik? Attributes burada isim verib və artikl axtarmalıyıq. Bizim artikl ilə həm də ofa görə bir dənə B variantımız uyğundur. Yəni buraxılış imtahanlarında biz müqayisə dərəcəsi ilə biz Z görmürük, amma əslində olur, amma buraxılış testlərinə görə biz belə testlərə rast gələ bilmərik. Ona görə düzgün cavabımız B variantı olacaq çünki üstünlük dərəcəsində the most important götürərik. 24-cü testə baxırıq. Ə, bəzi sözlər var ki, məsəl üçün to be onun tərkibindədir. Məsələn, to be bunanadan olmaq, to be tired yorğun olmaq, to be afraid of qorxmaq sözümüz. Amma məsələn burada tired sözünü verib, demək biz to be üstəklə tired axtarırıq. Youlanda I you tayə deyərək düzgün cavabımız C variantı olacaq. 25-ci testə baxırıq, 25-də you friend English verib, yəni sənin dostun ingilisdir deyərək dost sözü burada təkdə olduğuna görə friend B variantını götürərik. Həm də xəbərlərə baxsaq əmayla işlənər. Has varsa əvvəldə isə deməli burada felis vəd iki olmalıdı ki, has sualda əvvələ keçsin. We və, və a da cəmdə də ola bilməz. 26-ya baxırıq. Ə, land torpaq sözümüzə uyğun bizə sinonim istəyir. Biz də land torpaq deyirsəm biz yalnız burada A variantı territories sözümüzü götürə bilərik. Ərazilər mənasında, yeni torpaqlar, yeni ərazilər mənasında. Ə, land torpaq, ground torpaqdı bəzən elə fikirləşə bilərsiniz. Amma land-də territories götürürük isə, ground-a soil götürürük. Yəni səth mənasında, torpaq mənasında. Yəni yerin üstü mənasında. 27-ci testə baxırıq. Ə, xəbərimizi acəmdə verib. Demək, cəm ağartarsaq B də ziz, dedəzət və yəni ziz gedər. 2-ci tərəfinə baxırıq. P üç sözünü verib. Salə bilən tək siümlüdür. Demək ki, biz zizlə işətsək A variantı düzgün variantımızdır. Növbəti testə baxırıq. 28-ci testəm. Qadi şəvəzli idi. Çözü correctranan I called a police woman. Məndir polis qadını çağırdım. Kim çağırıb? Mənim özüm çağırmışam. Ona görə də variantı myself olacaq. Çünki əgər şəxs əvəzliyimiz iid isə, yəni mübtədaımız iid isə biz bu zaman myself götürərik. We also ourselves, she və ya hər qadın cinsinə birisim verərsə herself. You və ya hər emir cümləsi olsa yourself. They və ya hər hansısa versin vəsə themself götürə bilərik. 29-cu testə baxırıq. Tube-nin düzgün formasını tapmalıyıq biz. E eticə təkdədir və xəbərimizi təc axtarsaq ə, ad ola bilər, c ola bilər, the has been ola bilərdi olsaydı. Bu zamanda baxırıq. Now indi verib indiki sadə zamanda da c variantı iz götürərik. Bəzən bu testlərdə şagirdlər and bağlayıcısını qarışdırır. Biz demişik ki, and cümlədə mütədar rolunda, yəni iki həmzə sözü bir-birinə bağlayarsa, bu zaman xəbər cəm də olar. Lakin Z ilə başlayan qaydalara bu ənd bağlayıcısının aidiyyəti yoxdur. Çünki Z ilə başlayan cümlələrdə birinci isminə veribsə xəbər onunla uzlaşmalıdır. Təkdirsə tək, tək cəmdirsə cəm. Ona görə düzgün cavabımız C variantı olacaq. Və 30-cu sonuncu testimizə baxırıq. Burada verilən sözün sinonimini tapmalıyıq. Bozada famous məşhur sözünü verdiyinə görə düzgün cavabımız A variantı well known məşhur olacaq. Bu sonuncu testin izahı idi. Və sağ olun, növbəti sınaq izahında görüşərik. Yanvar yəni, 30-da.